Azad Hacıyev Qubadlının Qaracallı kəndindəndir. 93 yaşı var. Uzun illər İnişli və Qubadlıda məsul vəzifələrdə işləyib. Qəzet redaktoru, məktəb direktoru, Qubadlı qəsəbə sovetinin sədri olub. Həyatı boyu onu sevindirən bir çox hadisələri xatırlayır. Amma deyir ki, ötən il oktyabrın 25-ni Qubadlının işğaldan azad olunması gününü ömrünün ən xoşbəxt günü sayır. Yaşasın Qubadlı şəhəri! Qubadlı! Qubadlının işğaldan azad olunduğu gün qədər sevindiyim heç bir vaxt olmuyor. Ən yüksək sevincim odur. O mənim yaşamağa məcbur elədi ki, yaşamalısan sən. Sən Qubadlıda iş görməlisən, sən Qubadlıya getməlisən. Azad müəllim mənfur qonşularımızın xəyanətindən, nankorluğundan danışır. Ötən ilki vətən müharibəsində iyi doğullarımızın ermənilərə layiqli cavab verdiklərini, kimin kimi olduğunu, onları başa saldıqlarını qeyd edir. Əsgər və zabitlərimizin qəhrəmanlığından qürurlanır. Qarabağın azad olunması oldu, bizə çox şey verdi. Bizi o nankorların yanında başımızı cüzə elədi. Prezidentimiz qəşək deyir, ürəyimdən dikən çıxır, iti qovan nə deyir, dəmir yumruq nə deyir, daban yalayan deyir, hər şey deyir. Birinin qeyrəti çatıb o televizyada çıxıb demir ki, niyə bunu belə deyirsən? Çünki bunların hamısına layiqdirlər onlar. Qubadlının daha bir sakini İsmail Məmmədov təxminən 20 il Xanlıq kəndində riyaziyyat müəllimi işləyib. Birinci Qarabağ müharibəsinin də iştirakçısıdır. Erməni gülləsindən anasını itirən İsmail 1993-cü ildə rayonu ən son tərk edənlərdəndir. İndi də Qubadlıya ilk qaydanlardan olmaq istəyir. Bütün Qubadlıların sevincinə şərik oluram. Yəni, mənim sevincimin də həddi-hüddü yoxdur. Mən inanıram ki, bir il, iki ildən sonra orada həmin Qubadlıdan da gözəl bir Qubadlı yaradıb, orada əbədi yaşayacaq. O günə çox qalmayıb, işğaldan azad edilən digər şəhər və rayonlar kimi hazırda Qubadlıda da tikinti, abadlıq işləri görülür. Qeysər İman, Rövşən Ağalarov, Samir Oruc, Xəbərlər.